Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat 1 qəsəbəsində Dövlət Yol Polis İdarəsinin yaxınlığında yerləşən magistral yola cəmi 100 metr məsafədə olan bu gözəl həyət evini təqdim edəcəm. Ev 3 sotun içində tikilib, yerdən təxminən 4-5 daş kürsüdədir. Evin ön şəkli balkon kimi dizayn edilib. Evin qarşısında balkonu var. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya xətti mərkəzidir. Daxil olaq evimizin içərisinə. Balkonu və girəcəyi istipoldan ibarətdir. Sanitar qovşaq da istipoldur. 3 otaq 120 kvadratdan ibarətdir. Evin 4 tərəfi də cüddaşla tikilib. Polları parkettir, kombi xəttləri çəkilib. Pəncərəsindən röşotqasına qədər qoyulub, evin qiyməti isə 65 min manatdır. Real alıcı olarsa qiymətdə razılaşmaq mümkündür. Məktəbə, baxçaya, marşruta, hər yerə yaxın. Bu da evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi istipoldur. Dəhlizi, mətbəxi, mərmər daşla döşənilib. Bu da evimizin sanitar qovşağı. Evin hər tərəfi yaşayış yeridir. Ümumi sahəsi 120 kvadrat metrdir. Və sonunda sizə qonaq otağını təqdim edəcəm. Bu qədər dəyərli izləyicilərimiz, videomuz artıq bitmək üzrədir. Qiymətin sonunda bir daha qeyd edirəm, 65 min manat. Real alıcı olsa qiymətdə indirim olunacaq. Kanalımıza abunə olmağı unutmayın. Əlavə məlumat üçün buyurun, zəng edin.